Son dövrlər kənd təsərrüfatı məhsullarının ixracı artsa da bu sahədə problemlər qalmaqdadır. Problemin həlli üçün alternativ bazarların tapılmasına ehtiyac var. Faktiki olaraq yerli fermerlər Rusiya, MDB ölkələri bazarlarından asılı vəziyyətdədir. Bu ölkələrin milli valyutalarının məzənnələrində baş verən neqativ proseslər ixrac imkanlarını məhdudlaşdırır. Bu baxımdan mütəxəssislər Avropaya, Yaxın Şərq və Ərəb ölkələrinə uyğun marşrutların tapılmasını məqsəd uyğun hesab edirlər. Bazar tapmaqda çətinlik çəkirik. Məsələ artıq məhsulun istehsalından daha çox məhsulun satış məsələlərini həll etməkdir. Meyvə quruları biz ixrac eləyə bilərik Çinə, amma yaş məhsuldan söhbət gedirsə, məsələn pomidor və yaxud da xurma, burada biraz çətinliklər var. Milli brendlərin yaradılması da problemin həllinə kömək edə bilər. Malayziya, Tayland və digər ölkələrin təcrübəsi göstərir ki, buna kiçik ailə təsərrüfatları sayəsində nail olmaq mümkündür. Mütəxəssislər hesab edir ki, iri korporativlər yaratmaqla da məhsuldarlığı artıraraq ixracı stimullaşdırmaq olar. Kollektiv təsərrüfatçılıq forması məhsulun keyfiyyətini də özünü göstərəcək. Üçüncü məsələ bizim kənd təsərrüfatının ən qlobal problemlərindən biri vahid torpaq sahəsindən ildə bir məhsulun götürülməsidir. Bax, bu bizim istehsalçıların gəlirini aşağı salır. Hökmən lazımdır ki, bizim həm iqlim imkanları, həm insanlarımızın iş potensialı imkan verir ki, bir ildə eyni sahədən bir neçə dəfə məhsul götürülsün. Yəni, qısa vegetasiyalı məhsulları əkməklə və texnologiyanı bura cəlb eləməklə, texnoloji metodlardan istifadə eləməklə biz bir torpaqdan, vahid torpaqdan bir ildə bir neçə məhsul əkə bilərik və nəticədə iqtisadiyyatda yan sahələr əmələ gələcək. Hazırda ölkədə məşğul əhalinin 47% kənd təsərrüfatı ilə məşğul olur. Statistik rəqəmlərə görə 846 mindən çox ailə təsərrüfatı var. Kənd təsərrüfatının əsas problemlərindən biri də ailə təsərrüfatlarının ailə biznesinə çevrilməməsidir. Ekspertlərin sözlərinə görə kiçik təsərrüfat birliklərini birləşdirməklə həm ailə biznesini inkişaf etdirmək, həm də kiçik fermerlərin qabaqcıl texnologiyalara çıxışını təmin etmək mümkün olacaq. Kooperativlərin yaradılmasında məqsəd həm də müəyyən qədər xərcləri azalmaqdan ibarətdir. Bir var ki, sən 10 hektar, 20 hektar torpağı istismar edəsən, bir traktordan istifadə etsən. Bir də var ki, sən 1 hektar torpağı istifadə etsən, yenə bir traktordan istifadə edirsən. Yəni, burada fərqlər böyüdür. Yəni, gəlir əldə etmək üçün kooperativlərin imkanı həddən artıq böyüdür. Könüllülük prinsipi əsasında yaradılan kooperativlərdə ixtisaslaşmanın da aparılması vacibdir. Regionlarda insanların əmək vərdişlərindən tutmuş, istehsal potensialına qədər hər məqam nəzərə alınmalıdır. Bunlarla yanaşı birlik yaradan fermerlərə dövlət də xüsusi dəstək nümayiş etdirməlidir. Elman Sadıqov hesab edir ki, ilk növbədə bələdiyyələrin və dövlətin balansında olan torpaq sahələrindən istifadə edilməsi daha məqsəd uyğun olar. Biz daha çox fikrimizi yönətməliyik, dövlətin və bələdiyyənin mülkiyyətində olub istifadə olunmayan və ya effektiv istifadə olunmayan torpaqlara. Əgər biz ilk növbədə bunların əkinə cəlb etsək, əkin dövriyyəsində cəlb etsək, buradakı məhsuldarlığı artırsaq, effektivliyi artırsaq, maksimum nəticələrə nail olduqdan sonra bu bizi qane etməsə, biz bu kooperativlər haqqında daha ciddi, məsələn, düşünə bilərik. Qeyd edək ki, kiçik pay torpaqlarının 90% istifadə edilir. 1995-ci ildə həyata keçirilən torpaq islahatları nəticəsində 1 milyon 300 mindən çox insana torpaq payı verilib.